Novruz süfrəsi bərəkətli bayramlar kampaniyası ilə daha da rəngarəng olacaq. Sizə bu fürsəti Bravo supermarketi verir. Bravo bu dəfə müştərilərinə Novruz sevinci bəxş edir. Şirkətin bərəkətli bayramlar kampaniyası çərçivəsində supermarketin alıcıları müxtəlif endirimlərdən faydalana biləcək. Belə ki, 2 həftədən bir yenilənən kataloqun bu dəfəki sayında müştərilərə Novruz bayramına həsr olunmuş təkliflər təqdim edilir. Odur ki, yüzlərlə qida və qeyri-qida məhsullarını sərfəli qiymətlərlə əldə etməyə tələsin. Bravo yüksək qiymətlərə qarşıdır devizinə uyğun olaraq, supermarketlər şəbəkəsi bu dəfə qida məhsullarına xüsusi endirimlər təklif edir. Bravo zavod çörəyi 25 qəpiyə, Bravo Yeni Zelandiya çərə yağının 1 kilogramı 10 manat 49 qəpiyə, yumurtanın 6 ədədi 69 qəpik, şəkərburanın 1 kilogramı 10 manat, paxlava 7 manat 99 qəpik, sümüksüz quzu əti 10 manat 99 qəpik, dana ətindən qiymənin 1 kilogramı 8 manat 99 qəpikdir. Bundan başqa İngiltərənin Waitrose və Fransanın pərəkəndə satış üzrə aparıcı brendi olan Casino məhsullarını da məhz Bravo-dan əldə edə bilərsiniz. Buradan alınan məhsulların təzəliyinə, halal kəsiminə və keyfiyyətinə tam əmin ola bilərsiniz. Ərzaq və qeyri-ərzaq mallarının geniş seçimini təqdim edən Bravo-dan fürsətlər bitmir.